işğaldan azad edilmiş torpaqlara keçirik. İstiqamət Ağdam şəhəri. Ağdam şəhərini və işğal altında olmuş Ağdam rayonunun torpaqlarını biz bir güllə atmadan azad etdik. Düşməni döyüş meydanında məğlub edərək məcbur etdik ki, Ağdam rayonundan düşmən çəkilsin. Baxın, müdafiə xətti Ağdam şəhərinə qədər bir neçə müdafiə xətti var idi düşmənin, baxın. Bir dənə də müdafiə xətti. Çəkir onu. Sağda da düşmən tərəfindən dağılmış Azərbaycan vətəndaşlarının evləridir. Bizim kəndlərimizi hansı vəhşilərlə biz üz-üzəydik, hansı vəhşiləri biz məğlub etmişik, bütün dünya bunu görməlidir. Bir dənə də salamat bina yoxdur, hamısını dağıdıblar. Kəndlərimizi dağıdıb torpaqlarımızdan istifadə edib. Bütün hərbi cinayətlərə görə düşmən cavab verəcək.
Ağdam şəhərinə də biz jurnalistləri, o cümlədən xarici jurnalistlərini dəvət edəcəyik. Diplomatik korpus nümayəndələrini dəvət edəcəyik. Qoy gəlsinlər, görürsünüz. Kaldırdığım bayrak eşk olsun.